Bugün Azərbaycan Milli Olimpiya Komitəsinin Ədalətli Oyunlar Komissiyasının 20 illik yubileyi münasibəti ilə tədbir keçirilib. Tədbirdə qurumun 20 illik fəaliyyətindən bəhs edən kitabın və yeni loqonun təqdimatı baş tutub. Tədbirdə Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov, Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingiz Hüseynzadə, Milli Olimpiya Komitəsinin vitse-prezidenti və Ədalətli Oyunlar Komitəsinin sədri Xəzər İsayev, Beynəlxalq Ədalətli Oyunlar Komitəsinin prezidenti Jeno Kamuti, tanınmış idmançılar və idman ictimaiyyətinin nümayəndələri iştirak edib. Tədbirdə qurumun 20 illik fəaliyyətindən bəhs edən Azərbaycanda Ədalətli Oyunlar 20 il adlı kitabın və təşkilatın loqosunun da təqdimatı keçirilib. Bu sahə həm Milli Olimpiya Hərəkatı üçün, həm idmançılarımız, ümumiyyətlə idman mütəxəssislər çox vacib bir sahələrdən biridir. Çünki bizim əsas işimiz idmançılarla və idman tədbirlərinlə asılı olduğuna görə ədalət prinsipləri demək olar ki, hər bir idman növündə mütləq şəkildə lazımdır və labüddür. Jena Kamuti isə çıxışında qurumun fəaliyyətini yüksək dəyərləndirdiklərini və öz təbriklərini çatdırıb. İsmail İsmailov və Çingiz Hüseynzadə Ədalətli Oyunlar Komitəsinin 20 illik tarixini nəzər salaraq qazanılan uğurlardan bəhs ediblər.